Bugün üçün Temur barəsində ən böyük təsəlliniz nədir? Təsəllim o uşaqlarıdır. Uşaqlar olmasa mən heç yaşamaq istəyirdim. Dedim ki, Temur, mama baba, benim kızım yoktu. Dedim ama ben de senin hem kızım, hem oğlum, hem sırdaşım. Ne olsa ben Temur'a danışardım. Belki de el sözüm var idi. El hastalığım olardı, ben mahala diyebilmezdim ama Temur'a derdim. Her akşam onun hobisiydi kuş saklamak, göğsünler. Her akşam oturardık kuşların yanında. Atası işe giden sonra akşam simen işteydi. Oturardık, yanına çok gelirdi uşaklar. Gelirdi. Onların hamısının karakterini bilirdim ki bu hansı uşakların neterdi. Birden olurdu danışırdık. Biz Ermenistan'ın katkılıyız. Oradan danışardık hemşe. Orada neler yaşıyordu, orada neler evimizi. Neyse, dedim bir defa gidip emmin kabirini görürdüm. Biz kardeşle yanaşı dostluk eliydik, daha böyle deyim. Temur dostluğa da çok mərd idi, qardaş kimi də çox mərd idi. Kiçik qardaşımız olmağına baxmayaraq, bizim hər ikimizdən belə deyim də, ailədə ailə canlılığı daha çox idi. Yəni, hər ikimizin işlərinə yarmağı bacarırdı. Və əlindən gələndə hər ikimiz üçün daim eləyirdi ki, bizim üçün xoş olsun. O cümlədən də valideynlərimiz üçün. Mən belə deyim, Teymurla uşaqlıq dost olmuşam. Buradan başlayayım. Bir məhəllədə ölmüşük, birinin üstə oxumuşuq, bir qrupda oxumuşuq. Hərbi xidmətdə bir yerdə olmuşuq. Teymur elə bir uşaq idi ki, birimizin qapısında bir xeyir, bir şər, hamıdan birinci oradaydı. Adi element, tabi əsgərlikdən bir qısa bir fragment. Yəni 39 qızdırma ilə məntiqəyə düşürmüşdülər mən. Teymuru xəbər tutmuşdu, çastan xəbərsiz qaçıb gəlmişdi amma. Bir daha elmi Teymur başımızın. Teymur yani benensinə dostuydu, belə yoldaşıdı. Yani xoş gündə hamı gəlir, hamı adamın yanında olur. Amma Teymur xoş günün dostu da öldü. Buna yani Allah şahiddir. Yani pis günümüzdə yani birinci iş o sıralarda birinci adam elə oydu. Teymur'un uşaqlığı çok yaxşı keçib, məktəbə də gedib, 96-cı ildə orta məktəbə gedibdi. 2006-cı ildə qutarıbdı orta məktəbi. Orta məktəbi qutarandan sonra İdman Akademiyasına qəbul olubdu. İdman Akademiyasından sonra da hərbi hissədə, Göranboyda hərbi qulluqda olubdu. Thank you.
Komşu şehit gelmişti. Öyle bir o şehit gelende bana o kadar bilmedim, öyle bildim benim evimdeydi. Başımı kaldırdığımda bayrak yerlendi. Baktım bayrak pis tarafa yerlenir. Komşu dedi, kudret niye yerlersen dedi. Hiç yerlere bile elersen dedim. Dedim bilmiyorum serbest. Öyle bil bu bayrak. Çok sevmez benim kapımda asılır. Dedim bilmiyorum, yüreğim ile geldi. Nedense dedim bu bayrak niye biz tarafa esti. Dedi geldi dedi, yel estirir. Dedim yok. Ondan kabak bir yoku gördüm. Gördüm sarı gülü hiç sevmezdim. Hayata sarı gül açmıştı Temur. Koparttım kırdım. Dedi kendime sen de her şeyi söylersin. Dedim yok ben sarı gülü sizi hoşlanmıyorum. Bir yoku gördüm, gördüm. Hemen gerçinler olan yerde yani. Kardeşinin oğlu Elzan bir deste sarı gül getirdi. Nene bu senin, sana gönderdiler bunu. Dedim kim dedi anne. Bu seferberliği başlayanda, bu o müharibeler olanda. Yani durun ben ne yalanladım. Ben yani hiç sene gidip yani könüllü yazmamıştım. Ben gideceğim, eleyeceğim ama bilirdim ki Teymur gelir gelir. Her sefer dedi ki, iki uşağı var, səbirli ol, səbirli ol. Hem de Teymur özü xəstəydi, asmaydı. Onun yani şey olmazdı. Axırıncı gün yani 29-cu gedib orada aləmi qatıb birbirine. Ya məni aparırsınız, ya da özümü vayankamatda ikinci mərtəbədən binadan tutul deyəcəm uşağı. Evdən yığıblar vadənlər, yani oğlum belə deyir asmadı, buna olmalı ama dilindən kağız yazım. Qol çəkdi. Mən də gecə yani o evdə dedilər ki Teymur vayankamatdadır. Durdum, gəldim. Vayankamatın qabağında o Teymur ki içəridədir, buraxmırdılar heç kimi. Yığdım özünə. İndi yığmayım. Rəhmətli qayıtdı ki qafiyə denən ki polis o əməkdaşlarını mən də çağırışdıyam. Nə də qafiyə də yalan danışdım, girdim içəri. Dedi güldük, dedim inşallah ki sabahları mən də gəlirəm. Dedi, sen hara gelsin, böyle evi, eşeği hara tapıştın. Dedim, inşallah git, ikimiz de kaydırıq. Sartlar. Evi yoktu. Yarış kes kaydı ama kaydı. Biz birbirimize lazım. Gelenden de her gün danışırdı. Bizim komşuya şahit gelende bu akşam. Onda 3-4 gün danışmadı. Sen de mi muhasiriye küşükmüş. Bayağı burada olan var idi. Onunla mühasiriye küflüler ikisi. 3-4 günden sonra bir de zeng geldi. Ben sevindir ki sağ salamattı. Teymur Mert oğlanıydı, koçak oğlanıydı. Teymur yaşta bizden büyüydü. Hemşe sinesini kabağa verirdi ki, ben gedirəm döyüşə. Ben bu yere mən girim. Siz hələ ailə qurmamısınız. Mən ailəliyəm. Mənim 2 dənə yadigarım var. Elə elə də oldu. Allah. Biz o məqama çata bilmədik. Onlar şükür ki çatdılar o məqama. Bir dostumuzla, yoldaşımızla və yaxud da qardaşımızla biz bir ömür yaşayıb heç bilə bilmərik ki çətin anda özünü necə göstərər. Bu belə bir yol idi, bu belə bir sınaq idi ki, bir-birimizi az müddətdə tanısaq, ən çətin vəziyyətdə, ölümlə üzbəüz olanda kimin özünü necə apardığın daha aşkar görürdü. Bir gün zəng elədim. Biraz danışdım, ama nə var, nə yox, dedim, yaxşı dövüm. Ama dedi, orada ne gösterirler, televizorda. Hara alıp, hara kalıp. Dedim, sen bilmirsin, deyirsən ki, kentleri koruyorum, ben neler bilmirsin. Ama ne kent.
Neçent dedi. Biz dedi... Qabaqdayıq dedi. Papaya demeyin. Papaya dedi demeyin. Baba dedi, həm ürəyə əməliyyat olub, ürəyə əməliyyat olub. Dedi, papaya demeyin. İstənməsin. ...24'ü səhər-səhər... ...elə bir... ...zəh vurdu, danışdıq. Tamam demiş ki... ...biz qalxırıq döyüşə. Qardaşına deyib, o da bizə deməmişdi. 25'i də... ...gün ortaydı elə, saat... ...1-2 arası olardı. Qaynım da gəlmişdi, yoldaşımın qardaşıdır elə bir. Temurun da qaynatasıdır. Çörək yerdi. Baxdıq, zəng gəldi Temurun telefonundan. Hə, sevindi ki, zəh vurdu. Zəh vuranda başqa adam idi. Dedi, kimdir? Dedi, telefonu yerdən tapmışıq. Örgənmək istəyirdi ki, kimin telefonudur. Sən deyim, Allah dopuşdu bizi. Gündə 2 dəfə, 3 dəfə danışardıq, elə olurdu bəzən. Bəzən bir həftə ilə danışmadıq. İndi oğlan dəncək olan zada düşmüşdü. Mühasirəyə düşən vaxt. Dedi ki, mama, papadan aralısan. Dedim, hə. Dedi, buralar dedi, çox dəhşətdir. Səsim kəsildi, nəfəsim çatmadı. Heç soy içinə soruşmağa, mama öz ona müayət ol, ağlama, bax ağlama. Ən axırıncı sözüm oldu. Arasından 1-2 saat keçmişdi, zəh vurdular. Dedilər ki, yaralanıb güya beylə qandadır. Gedəndə yolda baxdım, qardaşı zəng eləyirlər, daha hər yerə yayılıbdır, biz gedirik. Ramiz Bibisoğlu'na zəng eləyəndə gördüm böyük qardaşı, ağzını tutdu, nə səzə deyirlərdi. Dedim, elindir, mama qurban. Mən bilirəm ki, Temur yoxdur. Bir də dedim, əlim açdım göyə ilahi dedim, onu məndən alırsan. Gidəm sağ salamat tamam, mən istəmərəm, bir də görəm üzünü dedim. Mən dedim, boyda dərdi veribsən ilahi, bir də sağ salamat olsun bədən üstündə. Heç nə istəmərəm. O qədər yandım ki. Aldım çiğnimə, qoymadılar, dedim, yox, mən götürəcəm onu. Mən həmişə deyirəm, zarafat edəndə deyirdim, mama qurban. Mən deyirdim, tək götürərsək sən. Heç vaxt qoymasan qabaqdan kimsə də götür, tək özün götürər. Onun mən dediyimi tutmadığını mən tutdum. Gətirdim evi, çiğnim də gətirdim. Teymur, sən bizim qürurumuzsan! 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 Bugün saat 9 idi. Həməşə uşaqlar məktəbdən gələndən sonra gedirik qəbir üstə. Gedəndə getdik, bilmədim ki, o günü şəhid gəlib basırlar. Saat 9 idi. Getdik ki, şəhid gətiriblər basır dəfinə. Yuxarı qaldıranda tabutu
Mehmet deyin, nene dedim canım. Onun içindeki benim atamdı. Dedim yok ömrüm. O da kiminse atasıdır. Senin atan içini gelir. Yok, onun içindeki de benim atamdı. Ama dediniz siz, onun içinde atanız. Yeni gelinde başa düşmedi şu an. Defne'de şu an gitmişti diyen orada görmüştü. Benim atamı deyip torpağa koydular. Sonra düşünende diye şekillerde görüp der ki benim atam deliydi. Demem ama nene daha özüm sileceğim atanın üstünü. Atam gelmeyecek. Diyelim atan gelmeyecek işi var çok da işi yok. Yani daha onu koymalar oradan gelmeyin. Ağlamayın sen ağlamayın. Daha atamı koymalar. Ne şaka cevap verebilirsin. Yine şaklar olup var diyen. Yaşayın. Danışdıqlarınızın karşısında təsirlənməmək, kədərlənməmək mümkün deyil. Ama bugün özünüzün de dediğiniz gibi Teymur'un büyük bir xatirəsi var geride. Ve siz en büyük təskinliyiniz, təsəlliniz gözəl nəvələrinizdir. Mən istəyirdim ki, o balalarımızın hər ikisi gəlsin nənələrinin yanına. Allah onlara ömür versin. Sağ olun. Allah onları saxlasın, hər ikisini. İkisini bonusun nənəm. Həsənov Teymur Mahaloğlu 1989-cu ildə Bakı şəhərində hərbiçi ailəsində dünyaya gəlib. İdmanı olan həvəsi sayəsində 2007-ci ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında təhsil alıb. Könüllü olaraq vətən müharibəsində iştirak edərkən, Füzuli və Qubadlı istiqamətlərindəki döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrailin azad olunmasına görə Füzulinin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif olunub. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında adına fəxri təqaüd təsis olunub və auditoriya verilib.